İstəmirəm kiminsə həyatında belə dərdi olsun. Moderatora istinadla xəbər veririk ki, bunu müğənnə Aynur Dadaşova deyib. O əlavə edib. Ən çox darıxdığım anlarda gəlib bacımın məzarının yanında oturub təsəlli tapıram. Bacımın ölüm xəbərini eşidəndə özümdə olmadım. Hər gün yanımda olurdu yeməyimiz, gəzməyimiz bir idi. Heç vaxt məni darıxmağa, ağlamağa, sıxılmağa qoymurdu. Böyük təsəllü verirdi mənə. Heç kimlə məni bölüşmürdü. Hər kəsə qısqanırdı. Hər zaman balası üçün fikir edirdi. Deyirdi ki, mən ölsəm balam necə olacaq? Bütün vəsiyyətini də etmişdi. Sağlığında nəyi necə istəmişdisə elə də qisməti oldu. Deyirdi ki, işıqlı yerdə dəfn olunmaq istəyirəm. Gecə saatlarında da məzarımı başına gələndə elə bilirəm ki, günün günorta çağıdır.